Bazıları deyir ki, sən niyə rayına gəlmədin? Qurban bayramına. Ana, mən getdim avtovağzala, taksiyə yaxınlaşdım, dedim, mən neçə aparırsan? Dedi, 100 manata. Ona sual verdim, sən meyit aparırsan? Diri insanam, otururam sənin böyründə, gedə 100 manat nədir axı? Mən orada bir şiş kebab yiyərəm, əcəl o da bilinmir, verərlər ya verməzlər. Mən o bir şiş kebaba görə 100 manat pul verim, burdan gedim rayına, nədir, nədir, mən gəlirəm. Adam necə olsa insaf olar, 100 manat nədir axı? 100 manat sənə hara aparsan məni? Elə bir dünyanın bu başından, o başına deyil, məni Afrikaya aparsan, Suriyaya aparsan, hara aparsan. 100 manat nədir axı? 100 manat verir. Sözüm burdan o qaqaşa deyil. Deyirsən hansı ləhçədə danışırsan, ləhçəvi dəyiş. Mən indi oturub fikirləşirəm burada, bu balkonda da. Fikirləşirəm ki, bu insan, gör nə qədər ağılsız insandır ki, mənə deyir ki, öz ləhçəvi dəyiş. Hələ sənin evini Allah tiksin. Bu ləhçəni necə dəyişim mən? Mən telefon döyüləm ki, girim menüdən dəyişdirim, ingilis dili qoyum, kitay dili qoyum, sənə başa düşdüyüm dildə qoyum. Mənim ləhçəm budur da, mən necə dəyişim bunu axı? Budur da, bu bununla danışıram da, bəs mən nəylə danışım? Mən necə dəyişim bunu ləhçəmi? Sən elə deyirsən, gedirsən. Sən bilmirsən ki, bu mümkünsüz bir şeydir. Mən neçə illərdir Bakıdayım, neçə illərdir dünyanı fırlanıram, mən bu ləhçəm dəyişilməyib. İndi sənin bir kəlmənlə dəyişərəm. Necə dəyişim? Bilirsən, dəyişim. Məli, hamı Məhəmməd Dənizin videosunu dublyaj elədiyi, çəkdiyi atanın balatı, mən də onu çəkdim. Axşam yorumlara baxıram, görəm biri ilə girən kimi Formula 1 maşınları kimi. Bir əfsanə kimi gəldi və getdi. Mənə deyir ki, onun daşı düşsün sənin başına. Qıza, onun daşı düşsün sənin başına. Görürüm, onu çox istəyirsən. Biz də bilək ki, sevənlər bir-birinin dərdindən öldü. Onun daşı mənim başıma niyə düşür? Sənin başına düşsün də. Orada söhüş yoxdur, təqqir yoxdur. Sən nə görə orada deyirsən ki, onun daşı düşsün mənim başına? Mənim başıma niyə düşür? Düşsün sənin başına da, onu elə çox istəyirsən. Biz orada nə demişəm, nə söhüşmüşəm, təqqir eləməmişəm, bir şey eləməmişəm, videoda hamı çəkib mən də çəkmişəm. İndi mənimki yaxşı deyib bəyənəblər. Allah canlarına dəyməsin. Sən niyə yanıb alışırsan? Sənə nə olur? Sizin yorumlarınızı əksər... Bax, sən Allah, bunun içinə bax. Bunun şeyinə bax, bunun bilkasına bax. Bax. Haa, mən indi bununla bunu necə yiyeyim? Bunun içini biraz azal. İçini, bunu biraz böyüt, sənə qurban olun. Yiyə bilmir, ye bu dənə şey nə, ye bu bir də adam yemək yiyə bilmir. Baxın, bunu nə yiyəsin? Buyurun, baxın. Nədir ə? Baxın. Buyurun. Bəlkə sən deyəsən. Səslərinin qarşısında səndən başqa heç bir pənahım yoxdur. Əldə etdiyim bütün nailiyyətlərim, qəlbləri ələ ala bilməyim, hamısı sənin tərəfindən. İstəyirəm ki, məni heç vaxt öz başına buraxmayasan, heç vaxt. Pərfərdigara, məbadə bu uçsuz bucaqsız tələdə elə tora düşüm ki, heç bir kömək eləyənin də olmasın.